Salam değerli vətənlərim, Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Değerli vətənlərim, bugün sosial şəbəkələrdə Daxili İşlər Naziri hakimiyyətə bağlı saytlar yazıb ki, o insanları təhqir edən Şuşalı polis deməli üzr istəyir. Birinci o Şuşalı polisdən axşam İnqilab TV Azərbaycanda geniş danışacağım. Onun arvadı sırf Vüqar adında oğlanın pastelindən çıxmır. Değerli vətənlərim, özü də detdom uşağı olubdur. Keçəyin üzr məsələsinə. İlham Əliyev üzr elə olmur, belə olur mövzumuzun başı da belədir. Dəyərli vətənlərim, dəyərli Azərbaycanlılar. Birincisi İlham Əliyev üzr istəməli idi. İkincisi Daxili İşlər Naziri üzr istəməli idi və vəzifədən atılmalı idi. O dalını verə-verə gələn Daxili İşlər Naziri olan, Vilayət Eyvazovdan petuq-petuq oynayan Daxili İşlər Naziri. Onun anası bacısı yoxdur, onun namusu yoxdur. Onun cavan ölən bacısının ruhuna dad verdilər. Adam götünü verə-verə nazir olubdu. Adam belə bundan artıq olmayacaq. Neyse. O İlham Əliyev üzr elə olmur. Qaqulya, düdük, dəyyus, zında üzr elə olmur. Hani sənin əlinə verən bir aqsaqqal var idi. Yadındadır, əlinə vermişdi. Nətər üzr istətdirdin ondan? İlham Əliyev. Çıxartdın, üzr istətdirdin də. Helə üzr istətdirdin. Bundan başqa polisə və digər dava eləyən, digər hakimiyyət nümayəndələrinə söz deyən, prezidenti artıq istəyən necə üzr istəyibdir? Çıxardımısınız Facebook şəbəkələrinə, deyib ki, üzr istəyirəm, qələt eləyib, nə bilim, nə eləyib, belə dedizdiriz. İlham Əliyev, üzr elə olmur, İlham Əliyev, üzr belə olur, birincisi. İkincisi, əslinə qalsa, sən binamuz üzr istəməlisən, vilayət binamuz üzr istəməlidir. Bəyaxşı. Bunu üzür kimi qəbul etmirik biz. Birinci. İkinci, onun işdən çıxarılması. Yazımız vəzifədən xaric edilib. Hani, başqa yerə göndərmişsiniz ha? Axı İlham Əliyev deyib, axı heç bir adam cəzalandırılmayacaq, heç bir polis. Biz bunu bilirik axı. Yalancı binamuz İlham Əliyev. Ay Daxili İşlər Naziri, siz onu çıxartdınız, cəzalandırdınız. Yalancı binamuzdur İlham Əliyev. Dəyərli vətənlərim, dəyərli Azərbaycanlılar. Fazil Mustafayev deputat da çıxdı, bugün təzdən təqrir elədi. Polisin o hərəkətini Azərbaycan xalqının %99% tənqid eləmişdimi? Eləmişdi. Fazil Mustafayev dedi, polisə bu hərəkətinə görə tənqid edən, polisə söz deyən, polisə nifrət söyləyən hamısı it sürüsüdür. Gördünüz mü? İt sürüsü. Xalqı Fazil Mustafayev. İt sürüsü adlandırdı. Əziz vətənlərim, dəyərli Azərbaycanlılar. Gördünüz mü? İlham Əliyev. İlham Əliyev şəhid anaların söyülməsinə görə kim üzr istəyəcək İlham Əliyev? İlham Əliyev separatçı rejimə 1 milyard verib 5 körpü su elektrik stansiyası titirməyinə görə kim üzr istəyəcək? Xarici İşlər Nazirinin Azərbaycan dilini bilməyən erməni gəlinə ev aldı. Ona görə kim üzr istəyəcək? Şamaxının icra başı Şamaxlıları təhqir elədi. Ona görə kim üzr istəyəcək? Hadi Rəcəbli Talış qardaşlarımı təhqir elədi, ona görə kim üzr istəyəcək? Gəncəllərin, Səlyanların, bütün Azərbaycanın təhqir olunmasına görə kim üzr istəyəcək? İlham Əliyev. Ha? İlham Əliyev. İlham Əliyev. Görürsən, çətin suallardır. Cavab verə bilirsən, başını tupikə dirədim, götünü xiyara dirədim, maykanı çıxardanmırsa. İlham Əliyev. Sən özün ünsür dedin səni sevməyənlərə. Ünsür dedin. Xalqın 99% səni sevmir. Sənin yerinə kim üzr istəyəcək? Dəyyus oğlu Dəyyus. Na? İlham Əliyev. Görürsünüz mü dəyərli vətənlərim, dəyərli Azərbaycanlılar? Dəyərli vətənlərim, bunlar ermənidən törəmiş, erməniyə xidmət eləyən şərəfsizlərdir. Mənə məlumatlar gəlib, istəmirəm onu oxuyam, oxusam vaxtımız çox gedər. Axşam İnqilab TV. Azərbaycanda qana qan günüdür. İnqilab TV Azərbaycanda fırtına, zəlzələ, vəlvələ, tsunami, tayfun, qasırğa hamısı olacaq İnqilab TV Azərbaycanda. Kanalı vurursunuz. Arvadınızı vuranlara bir söz demirsiniz. Arvadını vuranların dalından polislər elə qaçmırlar. Arvadına vuranların dalından. Trollar, ana bacılarınızı da çimizdirin hazırlayın da. Səlyanın səsinə yaman hücuma keçmişsiniz. Trollar. Trollar, bu xalq sizin ana bacınızla məşğul olacaq. Hə, camadın arvadını yatağından aparırlar. Camadın kişisini, arvadını yatağından aparırlar. Camadın süd verdiyi yerdə anasını aparırlar.
Zorluyorlar. Ha, trollar deyir niye söğüşten danışırsan. Demeli trolla təhkir eləmək olmaz. Trollun arvadını tutun, işlədin arvadını. Arvadına soğun, bayışına soğun, anasına soğun. Problem yoxdur. Amma trollu tənqid təhkir eləməyin. Ha. O praktikaya önəm vermir. Metodikaya önəm verir trollar. Hele şey eləməyin. Ha, birdən çaşıb eləyərsiniz. Əzəmədələrim, dəyəli Azərbaycanlı. Bu üzür, üzür deyil. Belə üzür olmaz. Biz böyük xalqıq 27 ildə. Biz 27 ildə ilk dəfə 15 iyun o Gorbaçovun qurtuluş gününü atmet elətdirdik. İlk dəfə hələ bunlar ilk dəfə polisi bu əməlinə görə baskı elədi, işdən çıxarılmağını dedilər, amma onların doğruluğuna inanmıram, bu bir qorxunun əlamətidir. Əlsən vətənlərim, dəyərli Azərbaycanlılar. Biz bu gün bunlara səssiz qalsaq, kütləvi şəkildə bizi zorlayacaqlar. Kütləvi şəkildə. Və biz media qurumlarında, media qurumlarına da dırnaq arası baxacaqlar. Baxacaqlar ki, hər gün xalqın namusunu əzdilər. Olmazın aşağıladılar, olmazı, olmazsa olmaz qədər xalqımızı aşağıladılar. Biz bloggerlər, bütün media qurumları çağırdıq, milləti etirazlara səslədik. Bizi vecinə alan olmadı. Sabah Mehriban da bizi heç vecinə almayacaq. Heç biz elə bil onlar üçün adi bir, necə deyim, o milçək fızıltısı kimi gələcək. Və xalqı istədikləri kimi əzəcəklər. Hələ bir az qorxuları var. Hələ bir az qorxuları var, koronavirusdan da istifadə edirlər. Əziz həmvətənlərim, dəyərli Azərbaycanlılar. Bu polisin, o erməninin arvadı hansı ki, Vüqarın pastelindən çıxmır o Şuşalı polisin. Onun üzrü üzr hesab olunmur. Daxili İşlər Naziri ya istifa verməlidir, ya özü üzr istəməlidir. Tutaq ki, İlham Yekəbaşdır, Eşşək başdır. Üzr istəməlidir. Və əziz həmvətənlərim, özdə xalqdan üzr istəməlidir. Xalqdan. Hələ o birisi əməllər saydım. Onlara görə kim üzr istəməlidir? Onun da bir hesabını soracaq. Vilayət Eyvazov, bu gününü düşünməyə sabahını düşün. Ay polislər, sizi bilirəm necə yetişdirirlər. Detdomdan zaddan götürüb. Erməni soylu Qarabağlılar var, bəzi Qarabağlılar var ki, hansı ki, anası erməni olandı. Elə hər rayondan var, amma Qarabağdan iç-içə yaşayıblar da, 37 min Heydər Əliyev deyir elə adam var. Onlar nəzarətdə olur, gətirirsiniz, bir-iki dənə Yezid erməni komandir qoyursunuz. Bütün Bakı şəhər mühafizə polisi Levon Kursakyanın əlindədir, general vəzifəsində oturub orada. Bir ermənini çıxardanmadınız. Neysə, dəyərli vətənlərim, dəyərli Azərbaycanlılar. Bunlar düzələn deyillər. Qozbeli qəbir düzəldər. Ancaq xalq olaraq etiraza qalxmasaq, yenə deyirəm, bu əzan səslərimizi susturdular, qalxmadıq. Məscidlərimizi söhtürdülər, buldozerin qabağına verdilər, qalxmadıq. Xalqın namusunu tapdaladılar, Qarabağı unutturmağa çalışdılar, ermənini gətirir, hər cür oyun çıxardılar, qalxmadıq. Amma bəlkə acılığımıza görəsə də qalxaq. Acılığımıza görə qalxandan sonra, keçmişimizə baxıb, Əliyevlər gedəndən sonra utanacaq, xəcalət tərəxıdacaq. Ermənilər bizə lağ eləyəcək ki, biz Azərbaycan kimi güclü bir devlətin ana bacılarını, qız gəlinlərini zorradıq, torpaqlarını işğal altında sağladıq. Əzizən vətənlərim, hamı da bilir ki, eşşək də bilir ki, eşşək də bilir ki, yüz minlər meydana çıxsa, Əliyevlər bir sutka davam gətirə bilməz. Bəs onda niyə qalxmırsınız? Bəs eşşək eşşəkliyindən bilir ki, bu xalqa zülm eləyən milli mənəvi dəyərlərimizi əzən, bayrağımızı qıran polislər, anası, bacısı, evladı, nəvəsi bu vətəndə yer tutanmayacaq, bu torpaqlarda yaşaya bilməyəcək. Onda o İlhamın milyardları var. İlhamın milyardları var, İlham sabah heç olmasa ağlı sıra fikirləşir ki, qaça biləcək hasa devlətə. Siz nə qaracaqsınız bə? Ay çeviş polis ağa, bugün namusunu satırsan 600 manada görə. Bə sən nə qaracaqsan, xəbərin varmı nə olacaq sən? Sən evladlarının, evladın üçün yaşayırsan. Sən evladın qədrini bilmirsənmi, evladını sabah bilmirsənmi ki, vətənə xəyanətdə itham olunan şərəfsiz köpəy oğlunun balası heç bir vəzifədə, heç vətəndə qala bilməz. Nəinki balası, nəvəsi də həmçinin. Əzizən vətənlərim, dəyərli Azərbaycanlılar, İlham Əliyev üzr elə olmur, belə olur. O, necə ki, sənin əlinə verən adam çıxdı, üzr istədi. Elə üzr istətdir, birinci, ikinci, vilayət üzr istəsin, istifa versin. İlham Əliyev, sən özün üzr istə, bir də belə qələt eləmə günə. Sağ olun, salamat qalın, paylaşın. Səliyanın səsinə hücum eləyin, trollar orada çoxdur.